Çəkləşib. Simnari Həmid qızı Zaur Bayramov, Lider TV. Birinci Avropa oyunları ərəfəsində idmançılarımıza müxtəlif dəstək kampaniyaları keçirilir. Bakı və Sumqayıt Asan Xidmət könüllüləri bu məqsədlə velo yürüyüş təşkil ediblər. İlk olaraq komandalar təlimatlandırıldı. Hər bir könüllü yürüyüşün başlamasını səbirsizliklə gözləyirdi. Həm öz güvənimizi göstərmək, həm təcrübəmizi ortaya qoymaq vasitə yarışlarında, həmçində Bakı 2015 Avropa oyunlarına dəstək göstərməkdir. İnanırıq ki, bunun nəticəsi bizim üçün yaxşı olacaq. Bakı 2015 birinci Avropa oyunlarına dəstək məqsədi ilə velo yürüyüş təşkil edilir. Yarışmada 8 komanda birinci olmaq uğrunda mübarizə aparacaq. Bir kilometr məsafəyə yürüyüşdə hər komanda 4 iştirakçı ilə mübarizəyə qoşuldu. İştirakçı nəzərdə tutulan məsafəni sürətlə dəf etməli və start nöqtəsində velosipedi digər komanda yollaşına ötürməli idi. Bu layihəni irəli sürməkdə məqsədim Bakı 2015 birinci Avropa oyunlarında iştirak edəcək idmançılarımıza dəstək eyni zamanda gənclər arasında velosiped idmanını daha da populyarlaşdırmaq olmuşdur. 2 saat davam edən yarışmanın qalibləri müəyyən oldu. Qaliblər xüsusi medallar və diplomlarla təltif edildi. İdmançılarımızda böyük nailiyyətlər gözləyirik, medallar. İlk məqsədimiz isə qızıl medal qazanmaqdır. Belə yarışa qoşulduq və qalib olduq. Arzum budur ki, Avropa oyunlarında bizi təmsil edən idmançılarımız medallar qazansın. Elvin Güloğlanoğlu, Əfqan Pənahoğlu, Lider TV. Bakı 2015-in hazırlıqlarına start edildiyi gündən Lider televiziyası bu böyük bayramın təbliğinə xüsusi yer ayırır. Əməkdaşlarımız tamaşaçılara